Hər kəs sərdən keçib mərdü mərdanə, baş qoysun bu yolda meydanə gəlsin. Dərya dilim dalğa vurdu bulandı, qərq olmaq istəyən ümmana gəlsin. Dayansın qarşıda gətirsin tabı, ayılsın qəflətən unutsun xabı. Sualıma dərhal versin cavabı, gətirməsin üzür bəhanə gəlsin. Ələskərəm mən tutaram bu bəhsi, hardan çıxdı abı həyat çeşməsi. Neçə fərdi ismi əzəm duası, zikr eləsin dildə nişanə gəlsin.